verən cənab prezidentə çox güman ki, razılıq verir, üçün olaraq da şəhər sakinləsi planına verir. Və şəhər sakinləsi nəzdində nəqiyyət başlanırsa. Yerimizə həll oldu. Bir nəfər istisna olmaqla bizə qalan vətəndaşın hansı tələbəti ödəndi. Sizinlə qəbul edirik. Səhərdə 70 nəfər qəbulə gəlmişdi. Onların da 42 nəfəri geniş yerindən təmin olunmaq haqqında göstəriş verildi. Birinci günün müqavilə bağlanıb iş yerlərinə cəlb olunacaqlar. Şəhərdə kanalizasiya su layihəsinin ikinci tranşı başlayır. Böyük layihədir.